Sabahtan hayatımıza daha bir cərimə daxil olur. Daşınmaz əmlakını icbari sığorta etdirməyənlər diqqətiniz bizdə olsun. Sabahın sürprizini indidən bizdən eşidin. Sabah ona ziyan dəysə onu ödəməkdən ötürü lazımdır. Çünkü ben bütün əmlak hamısını sığortalamışam. Sığortalı əmlak, bu sabaha bilirsiniz biraz o inamdır, nəsə ola bilər, hər şey olur da, indi həyatda bilmək olmaz. Sığorta olunmalıdır, lazımdır, vacibdir. Son günlər daşınmaz əmlakın icbari sığortası ilə bağlı vətəndaşlara xəbərdarlıq edilir. Bir sıra sığorta şirkətləri tərəfindən mənzillərə bildirişlər də göndərilir. Səbəb isə sabahdan yeni elektron sistemin işə düşməsidir. Yəni iyunun 1-dən etibarən evini sığorta etdirməyə vətəndaşlar cərimələnəcək. Fiziki şəxslər üçün 30, vəzifəli şəxslər üçün 80, hüquqi şəxslər üçün isə 200 manat cərimə nəzərdə tutulur. Onlara dəymiş zərərin özləri tərəfindən alınmasına və yaxud da onların fəaliyyəti nəticəsində baş vermiş hadisələrdən üçüncü şəxslərə zərər dəydiyi halda onların sığorta məhsulundan yararlanması üçün icbari sığorta müqavilələrini mütləq şəkildə bağlasınlar və bunu etmədikləri təqdirdə bilsinlər ki, inzibati məsuliyyətə cəlb oluna bilərlər. Yeni elektron proqram vasitəsilə sığortasız əmlaklar da asanlıqla müəyyən ediləcək. O ki, qaldı sənədsiz evlərin sığortalanmasına. Qanunvericiliyin tələbinə müvafiq olaraq tikintisi başa çatmamış daşınmaz əmlaklar, eyni zamanda qəzalı vəziyyətdə olan əmlaklar və müvafiq qanunvericiliklə və müvafiq qurumların qərarı ilə sökülməsi nəzərdə tutulan əmlaklar sığortaya cəlb edilmir. Proseslərdən məlumatsız insanlar isə nə edəcəklərini bilmirlər. Sığorta da əvvəlcədən insanları məlumatlandırmaq lazımdır. Ondan sonra tələb eləmək lazımdır, əlbəttə. Qeyd edək ki, əmlakın sahəsi və otaqlarının sayından asılı olmayaraq Bakı şəhəri üzrə 50 manat sığorta haqqı, sığorta təminatı isə 25 min manat müəyyən edilib. Gəncə, Sumqayıt və Naxçıvan üzrə sığorta məbləği 40, təminat məbləği isə 20 min manat, digər rayon, o cümlədən də şəhərlər üzrə bu məbləğ 30 manat, sığorta təminatı isə 15 min manat təşkil edir. Səbinə Vaqifqızı, Pərviz İlqaroğlu, Üzeyir Ağayev, Space Xəbər.